İkinci Qarabağ müharibəsi bölgədəki vəziyyəti kökündən dəyişdirib. Bu hadisələr dəyişikliyə ehtiyac yaradıb. Bunu Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev, Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Cənubi Qafqaz Regional İnkişaf və Əməkdaşlıq Perspektivləri adlı video formatda keçirilən müzakirələr zamanı çıxışında deyib. Tədbiri açan ölkə başçısı giriş nitqində qeyd edib ki, Cənubi Qafqazda köklü dəyişikliklər baş verib və bu yeni yanaşmalar tələb edir. Demək olar ki, 30 il davam edən işğal faktı səbəbindən Azərbaycan öz mövqeyini bir mənalı şəkildə bəyan etdi ki, biz ərazilər azad olunmayana qədər Ermənistanla əməkdaşlıq etməyəcəyik. Hesab edirəm ki, Ermənistanın özü də başa düşür ki, onlar çox böyük səhvə yol veriblər. Onlar vaxt itirdilər. Əgər bugünkü Ermənistandakı vəziyyətə nəzər salsaq görərik ki, Ermənistanda müstəqilliyi qazanan zamanla müqayisədə vəziyyət daha ağırdır. Çünki bugün Ermənistan ordusu belə yoxdur. O tamamilə məhv edilib. Ölkə 6 aydan çoxdur ki, daimi siyasi böhran içindədir. Cəmiyyətdə böyük dərəcədə inamsızlıq yaranıb. Qarşılıqlı ittiham irəli sürülür. Bəzi siyasi liderlərin ritorikası hər hansı bir qəbul edilən çərçivədən tam uzaqdır. Bir sözlə, onlar vaxt itirdilər. Onlar Azərbaycanın enerji və daşımaların inkişafı təşəbbüslərindən məhrum oldular və nəhayət onlar işğal etdikləri əraziləri itirdilər. O ərazilər ki, onlara nə tarixi nöqtəyi nəzərindən, nə də ki, beynəlxalq hüquq baxımından məxsus deyildi. İndi isə münaqişə başa çatdıqdan sonra Dağlıq Qarabağ münaqişəsi ilk növbədə Azərbaycan tərəfindən, sonra isə ötən ilin 10 noyabr tarixli bircə bəyanatı ilə artıq həll olunub. Biz indi gələcəyə baxmalıyıq. 30 illik işğala, azad olunmuş ərazilərdə geniş miqyaslı dağıntılara və onların məhv etdiklərinə baxmayaraq, Azərbaycan gələcəyə nəzər salmağa, vahid inteqrasiya edilmiş Cənubi Qafqaz regionunun bir hissəsi olaraq öz gələcəyini planlaşdırmağa hazırdır. Ümid edirik ki, vaxt gələcək və biz sözün əsl mənasında Cənubi Qafqazda fəal əməkdaşlıqdan və inteqrasiyadan danışacağıq. Biz artıq çox mühüm təkliflərlə və təşəbbüslərlə çıxış etmişik və yeri gəlmişkən onlar 10 noyabr 2020-ci il tarixli bircə bəyanatda dəkis olunub. Bu, xüsusən də kommunikasiyaların və yeni daşımalar dəhlizlərinin açılması ilə bağlıdır. Sizə deyə bilərəm ki, bu layihənin həyata keçirilməsi ilə bağlı iş artıq başlayıb. Azərbaycan bu məqsədlə artıq texniki və maliyyə imkanlarını ayırıb. Zəngəzur dəhlizi açıldıqdan sonra bütün region ölkələri üçün yeni imkanlar yaranacaq. Bu səbəbdən bildirmək istəyirəm ki, Azərbaycan əməkdaşlığa və ümumi gələcəyimizin planlaşdırılmasına açıqdır. Çünki biz istəsək də, istəməsək də qonşuyuq və yanaşı yaşamalıyıq və bir daha bu bircə yaşamanı öyrənməliyik. Bu asan deyil, emosiyalar burada var. Xüsusən də Azərbaycan xalqı azad edilmiş torpaqlara səfərlər etdiyi zaman və tam yerlə yeksan olunan yerləri görəndə siz yəqin ki, təsəvvür edə bilərsiniz, hansı hisslərə keçirirlər. Lakin siyasətçilərin rolu öz gündəliklərini müdafiə etməkdən və yalnız qarşılıqlı fəaliyyət sayəsində regionda dayanıqlı inkişafın, sülhün və təhlükəsizliyin olacağını izah etməkdən ibarətdir.